Uşaqlar üçün 100 mg natri xlorid, böyüklər üçün 200 mg natri xloridin tərkibinə qatırırsınız. İlk olaraq tərkibinə qatırsınız bir ampula bronx açıcı, mukinak, asistant və yaxud da eyni tərkibdə olan digər ampulaları. Uşaqlar üçün 1 vitamin C qatırsınız tərkibinə, böyüklər üçün isə 2 vitamin C qatırsınız tərkibinə və 1 ampula dexametazon qatırsınız tərkibinə. Spirti vurub və pambıqla silirsiniz və iynəni venaya yerdirirsiniz. Əlinizlə saxlayıb və fiksasiya edirsiniz və venada olduğunu yoxlayırsınız və asta-asta məhlulu yeridirsiniz. Lap körpələr üçün götürürsünüz 50 mg natri xlorid, tərkibinə qatırsınız 1 dexametazon, 1 ml vitamin C, 1 ml mukinak və yaxud asistant bronx açıcı. Arada gəlirsiniz, rezindən sıxırsınız, yoxlayırsınız ki, venada da gördünüz qan gəldi, bildiniz ki, venadasınız və gəlirsiniz və damcının sürətinə baxırsınız. Əgər görürsünüz ki, damcı asta gedir, havasını çıxartmaq üçün əlavə iynəni salırsınız və havasını çıxardır və sürət normallaşır. Və bitirdikdən sonra götürürsünüz plastırı açırsınız və plastırı açıb spirtli pambığı iynənin üzərinə sıxırsınız və asta-asta çıxardır və plastırı təzədən pambığın üzərinə yapışdırırsınız.